Hörmətli internet dinləyicilər və tamaşaçılar, sizinlə növbəti görüşümüzlə bağlı məmnunluğumuzu bildiririk və bugünkü sizinlə görüşümüzdə biz çox vacib bir məsələni, yəni bu ilin avqust ayının 24-də Kvirs Politika qəzetində əməkdaşı Nina Burjoladzenin müəllifliyi ilə buraxılan bir məqaləyə yönəltmək fikrindəyəm. Həmin məqalə deməli qəzetdə Borçalı Təşkilatı Gürcüstanda yeni münaqişəni düzəltməyə cəhd göstərir məqaləsidir və bu məqalədə bir sıra məqamlar var ki, həmin məqamları biz dinləcilərlə, vətəndaşlarla sağlam, deməli demokratik sağlam bir mühitdə onun analitik analizini sizlərə çatdırmaq fikrindəyik. Məqalə müəllifi öz yazısında öz düşüncələrini iki istiqamətdə əsas aparır. Deməli, istiqamətin biri budur ki, Borçalı Təşkilatının Elat Bayramı ünvanında Türkçülüyün inkişaf ideologiyası pantürkizm. İkinci yönüm isə özünün dediyi kimi, yəni yazısında yazdığı kimi saqqallı vahabistlər haqqında səthi elmi biliklərin, düşüncələrin bir neçə vətəndaşla, dövlət məmurunla və siyasətçi ekspertlərlə bölüşmüşdür. Ona görə də internet dinləyiciləri və tamaşaçıları düşüncə aydınlığı üçün bu iki istiqamətdə müəllifin yazdığı bu məqalənin biz elmi əsasda və əldə olan praktika, tarixi yönümdə biz istəyirik ki, sizlərlə bölüşək. Bildirir ki, deməli müəllif, məqalə müəllifi bildirir ki, özünün yazısında saqqallı vahabilər özlərinin virtual simasının dünya üçün təhlükəli olduğunu, onların hərəkətlərinin sonunda pantürkizm ideyasının durduğunu vurğulayır və sonunda ekspertləri yaxın gələcəkdə Qafqaz üçün də təhlükə yaradacağını proqnozlaşdırdığını bildirir. Həmçinin gələcəkdə bu prosesin qonşu dövlətlərdən Gürcüstanə də daxil olacağını, Gürcüstanda son vaxtlar Borçalı Cəmiyyətinin Elat Şənliyi ünvanında Türk bayrağının göründüyünü, həmçinin kinayə ilə Cəndimə Kivimokratilə Borçalı imiş vurğulayır. Biz məqalə müəllifinin deməli əsas bu iki istiqamətdə fikirlərini bir qədər aydınlıq gətirək. Hörmətli Nino xanım, Nino Burjoladze xanım bilməlidir ki, əgər biz qısaca tarixə səyahət edərək sizə və siz düşüncəli vətəndaşların deməli haqqında istəyirik ki, sizin bildiyiniz olsun ki, İslamda gizli təşkilat kimi vahabiliyin banisi Əl-Vahab Ərəbistanda Nəc şəhərinin Üyəyə kəndində 1700-1704-cü illərdə dindar ailədə anad olunubdur. İndinin özündə həmin təşkilatın arzularının davamı olduğu belə təşkilatlardan birinin də yaradıcısı Mühəmməd İbn Əl-Dül Vəhabin adı daha çox tanınır. Yəni bu sahədə. Təbii ki, saqqallı vahabistlərin törətdiyi fəsadlar, fəryadlar, təzadlar onların dünya ictimaiyyəti qarşısında bugünkü vəziyyətdə bu bütün dünya ictimaiyyətinin hər bir vətəndaşına bəllidir. Və bu saqqallı vahabistlərin istər Azərbaycanda, istər Gürcüstanda görüntüləri bu gizli deyil ki, görünür. Məsələn, bir şey xatırladım ki, məsələn, Azərbaycanda belənsi saqqallı vahabistlərin yaxın şərqdə qeyri-qanuni olaraq Azərbaycan vətəndaşlarının və yaxud da ümumiyyətlə keçmiş imperiya vətəndaşlarından gedib orada hər hansı bir sahədə çalışıb, vuruşub, onlar geri qayıdarkən onların kimliyi aşkarlanır və onlar ictimaiyyət qarşısında çox lazımı dövlət qanunçuluğu tərəfindən onların talihi həll olunur. Təbii ki, Azərbaycanda da həmin o saqqallı vahabistlərlə bağlı deməli, ictimaiyyət qarşısında çox böyük bir yazılarla deməli, çıxış edirlər və bu yazılarda həqiqətən onların kimliyi haqqında ictimaiyyətə daha çox məlumatlar verilir. O ki, qaldı Gürcüstanda bu saqqallı vahabistlərin görüntüsü və onların burada öz məqsəd məqamlarını həyata keçirməyi bir növ abstrakt bir fikirdir. Ona görə ki, Gürcüstan dövləti birincisi xristiyan dövlətidir. İkinci bir tərəfdən Gürcüstan dövləti deməli də dövlət strukturlarında çalışan deməli dövlətin bu sahədə olan müvafiq qurumları
onların göstərəndə hər hansı bir işıltısını, yaxud onların hər hansı bir hərəkətini tam mənada nəzarətdə saxlayır və onlara heç vaxt imkan verməz ki, onlar göstərəndə öz ideya və məqsəd mərhələlərinə çatsınlar. Bir şey də xatırlatmaq öz yerinə düşər ki, ümumiyyətlə, göstərəndə bu dini yönümdə məsələlərlə bağlı pərdə arxası və yaxud da pərdə altında hərəkət edən elənci saqqalı vahabistlərə heç vaxtı yol verilməyəcək və bu qeyri-mümkün haldır. Ümumiyyətlə, Gürcüstanda yaşayan millətlərin, o cümlədən Azərbaycanlıların, türk kökənli, türk dilli Azərbaycanlıların dini məsələləri əsas iki istiqamətdə, sünni və şiə istiqamətində yönəlmişdir və onların sünni şiə məsələlərində olan türk kökənli, türk dilli Azərbaycanlıların öz dini qayda qanunlarını həyata keçirmək üçün ibadət yerləri, məscidlər mövcuddur və Gürcüstan dövləti şiə və sünni istiqamətində dini məsələlərini həyata keçirib saxlayan türk kökənli, türk dilli Azərbaycanlıların dövlət rəsmiliyində idarəsi mövcuddur ki, və şəxsən və sünni və şiə xəttində də qeydiyyatdan keçirilib və onların rəhbərliyi fəaliyyət göstərir və yerlərdə, məscidlərdə onların axıntıları fəaliyyət göstərir. Mən bunu açıqlamada onu demək istəyirəm ki, istər vahabistlər, istər nurçular deyilən digər yönümlü deməli, dini cərəyanlar Gürcüstanda qeydiyyatdan keçməyib və onların da burada heç bir fəaliyyəti biruzə verə bilməz və açıq-açıq addım ata bilməz. Ona görə ki, yalnız Gürcüstanda qeyri-gürcü millətlərin, o cümlədən türk kökənli, türk dilli Azərbaycanlıların iki istiqamətdə dini cərəyan rəsmiliyi var. Gürcüstanda yaşayan türk kökənli, türk dilli Azərbaycanlıların 85% şiə istiqamətində, 15% isə sünni istiqamətində özlərinin dini mərasimlərini, dini qayda qanunlarını həyata keçirirlər. Mən bu sadəcə olaraq bu izahı ona görə deyirəm ki, xanım Nino Burjaladze öz məqaləsində deməli, bizim biz millətə qarşı dini cəhətdən düzgün yanaşmamışdı. Düzgün yanaşmamışdı. O ki, qaldı deməli, Bolçalı cəmiyyətinin artıq bir son 6-7 ildə keçirdiyi Elat bayramının, Dimani Sıra yolunda Elat bayramının şənliyi sırf Gürcü-Azərbaycan xalqları arasında dostluq, qardaşlıq, mənəvi bağlılıq, gözəl gələcəyə addım bir istiqamətində yönəlifdir. Bunu, əgər biz bu son 6 ildə Bolçalı cəmiyyətinin keçirdiyi bu Elat bayramının hər bir şənliyinin diskini xronoloji olaraq gözdən keçirsək, biz bunu tam mənada görə bilərik. O ki, qaldı, burada Nino Burjaladze, mənim həmkarım bu məqalədəsində Elat bayramına belə bir rəng verirsə ki, on minlərlə insanlar yığışmışdı və onlar burada sadəcə olaraq türk bayrağı qaldırarak türk bayrağının altında özlərinin türkçülüyünün ideyasını, siyasətini həyata keçirirlər. Mən sadəcə olaraq onu demək istəyirəm ki, hər şeydən öncə Bolçalı cəmiyyətinin sədri Zəlimxan Məmmətli haqqında qısaca bir arayış demək istəyirəm sizə. Zəlimxan Məmmətli əslən Gürcüstanın Qardaban, Qarayaz rayonunun Kosalı kəndində anadan olubdur. Orta məktəbi doğma kəndində qutarıbdır və orta məktəb qutardıqdan sonra Bakı şəhərində tibb universitetinə qəbul olar, müvəffəqiyyətlə qutarmış və stomatoloq kimi gözəl bir sahənin mütəxəssisi olmuşdur. Tələbəlik illərindən idmanla məşğul olmuşdur, ictimaiyyətçidir. Avropada keçirilən dünya üzrə Olimpiyada Zəlimxan Məmmətli Azərbaycan Respublikasının bayrağını qaldırmışdır. Eyni zamanda keçmiş imperiya dağılarkən Azərbaycan xalqının, Azərbaycan dövlətinin öz müstəqilliyi uğrunda öndə gedən ictimaiyyətdə öndə gedən şəxslərdən biri kimi eks-prezident Əbülfəz Elçibəyin yanında olmuşdur və o Azərbaycan Respublikasının azad suveren bir dövlət kimi formalaşmalarında bir vətəndaş kimi öz bacarı və qabiliyyətini ortaya qoymuşdur. Eyni zamanda Zəlimxan Məmmətli gözəl bir vətəndaş olmaqla həm də
təyin olunduğu Bolşalov cəmiyyətinin sədrliyinə təyin olunduğu gündən etibarən istər Azərbaycanda, istər Azərbaycan-Gürcüstan arası münasibətlərdə o insanın tam fəaliyyəti yalnız və xatırlatdığım kimi hər iki ölkənin bir bölgədə yerləşməsi, bir eyni profildə olması, onların siyasi, iqtisadi, sosial, mədəni, maarif bağlılığı, dostluq, əməkdaşlıq, qardaşlıq siyasəti carçısı kimi fəaliyyət göstərir. Və bu günləri, əgər Zəlimxan Məmmədlinin keçirdiyi, yəni Gürcüstan azərbaycanlılarının vaxtı ilə Sovet dönəmində Bakı şəhərinə gedib, Azərbaycan müxtəlif küçələrində çalışıb, oxuyub, müəyyən vəzifələrdə olan insanların bu günləri Gürcüstanda yaşayan azərbaycanlılarla bağlı birlikdə bu Elat bayramında iştirak etməyi, bu milli mənəvi dəyərdir. Hər bir millətin özünün milli mənəvi dəyərləri, onların şənlikləri mövcuddur. Və həmin Elat bayramında dediyim kimi, Gürcüstanda yaşayan azərbaycanlıların, elə də Gürcüstandan kənarda olan azərbaycanlıların həmin günü deməli, gəlib şənlikdə iştirak edib və bir dostluq münasibəti kimi fəaliyyət göstərib, çıxışlar etməsi görünür bəzi qüvvələrə xoş gəlmir. Amma xanım Nino Burjaladze belə bir görüşü, deməli, türkçülüyün inkişafı panturkizm, panturanizm adlandırır. Təbii ki, o şənlikdə Gürcüstan bayrağı, Azərbaycan bayrağı, Türk bayrağı, elə digər bayraqlar dalğalanmışdı, bu qaçılmazdı və doğrudur. Amma bu demək deyil ki, Zəlimxan müəllim türkçülük inkişafını filanla məşğuldur. Bir şey də xatırladım ki, Nino xanım görürəm, özünün öz sahəsində müəyyən dərəcədə elmi bilik sahəsində dayazdır. Mən bunu açıq deyirəm. Ona görə dayazdır ki, bu insanın xəbəri yoxdur ki, 37-ci il 31 marta kimi Gürcüstanda yaşayan millətlərin, o cümlədən qeyri-gürcü xalqın Azərbaycanlı adlanan biz Azərbaycanlıların 37-ci il 31 marta kimi pasportunda milliyyəti türk yazılıbdır. Yəni biz türk kökənli, türk dilli millətiyik. Azərbaycan məkan torpaq adıdır. Azərbaycan adında olan millət yoxdur. Azərbaycan sözü sadəcə olaraq bizə özümüzün, öz millətimizin əlimizdən alınıb bizə qondarma millət adı kimi yarlıq olub bizə. Amma biz türk kökənli, türk dilli millətiyik. Azərbaycan torpaq məkan adıdır. Bunu tarixçilər də yaxşı bilir, digər siyasiyyətçilər də bunu yaxşı bilir və tarixə nəzər yetirsək, dediyim kimi, heç uzaq olmayan bir tarixdə 37-ci ilə qədər bizim millətimiz rəsmi sənədimizdə, rəsmi vəsiqəmizdə, pasportumuzda türk yazılıbdır. Biz türk kökənli, türk dilli millətiyik. Amma əfsuslar olsun ki, Nino xanım, bu günləri biz millətə öz soyumuzun, daha doğrusu türk kökənli, türk dilli millət olmağımıza kinayə ilə və yaxud da çox bir qorxu formasında buna don geydirir və yanaşır. Bu isə mənə elə gəlir ki, belə bir yazı ilə çıxış edən həmkarımız Nino Burjaladze sanki elə bil ki, millətlər arası yenidən özünü dolaşığa salmaqla həm də yeni bir qaynaq ocaq kimi nəsə bir formalaşdırır, nəyisə və ortaya çıxartmaq istəyir. Bu isə çox bir səhif yoldur. İndiki durumda, yəni Gürcüstan və Azərbaycan ölkəsi, qardaş bir ölkə kimi bütün siyasi, iqtisadi, sosial, mədəni, maarif, digər məsələlərdə həmişə həmrəy olan bir-birinin yanında dayanan bir ölkədə və eyni zamanda Gürcüstanda yaşayan biz türk kökənli, türk dilli millətin soyuna kinayə ilə yanaşmaq və ona qəbəhətlə yanaşmaq və yaxud da ona bir yırışqətlə yanaşmaq bu bağışlanmaz bir haldır. Bu mümkün olan şey deyil. Və yaxud da belə bir söhbət ortaya çıxa bilər ki, görünür ki, Gürcüstanda artıq 2016-cı ilin oktyabrında növbəti parlament seçkiləri yaxınlaşır. Hər hansı qüvvələrin təsiri mi deyim, ya göstərişi mi deyib, Nino xanım belə bir məqaləni yazmaqda milli münasibətlərin pozulmasına hər hansı bir yol açmış kimi bir addım atır. Təbii ki, Gürcüstanda yaşayan bütün qeyri-gürcü xalqlar, o cümlədən biz, türk dilli, türk kökənli, azərbaycanlı, azərbaycanlı bizim qondarma addır. Biz türk kökənli xalqıyıq. Bizə yeni bir dalğa cəhəsi
ortaya çıxartmaq istəyir ki, növbəti qarşıda gələn seçkilərdə hər hansı bir qeyri-mövqə bir hal yaransın. Amma onu da bilsin ki, Nino xanım heç vaxtı elə bir hal yaranmayacaq, nə də ona yol verilməyəcək. Çünki həmişə Gürcüstanda yaşayan türk kökənli, türk dilli azərbaycanlılar Gürcüstan dövlətinin quruculuğunda çox böyük rol oynayıb, daimi dövlət quruculuğunun mövqeyində, dövlət rəhbərliyinin mövqeyində dayanıbdır. Və bu gün də dayanacaq və həmişə də elə olacaqdır. Sonra Nino xanım vuruluyor ki, biz bilmirikmiş ki, kimi qatili Borçalıdır. Çox əfsuslar olsun ki, Nino xanım heç olmasa ən azından belə deyim də 1905-ci ilin Qafqaz xəritəsi var. 1905-ci ilin Qafqaz xəritəsini bir divardan assın, onun önündə dayansın. Və oradakı istər Gürcüstanda, istər Azərbaycanda, istər Qafqazda regionunda orada tarixi adları oxusun. Və həmin tarixi adlar nə mən tərəfdən, nə Nino xan tərəfdən təyin edilib, təsdiqlənməyibdir. Onun tarixi kökləri çox uzaqlardan gəlir, o adların və o adları da dəyişməyə heç kimin hüququ yoxdur. Bu, toponomik adların dəyişdirilməsi qeyri-qanunudur. Əlbəttə, Gürcüstanda yaşayan, yenə deyək, indiki diləndə isə biz Azərbaycanlıların deməli, milli adlı kimi qəbul edilmişik. Çərçivə konvensiyasında, Avropa Şurasında. Onda açsın, baxsın, Nino xanım Çərçivə konvensiyasında milli azlıqlar haqqında nə yazılır? Onda həm o xərtiyə baxsın, həm də milli azlıq haqqında qəbul edilmiş Gürcüstan parlamentinin qəbul etdiyi o qanunu paralel olaraq gözünün qarşısında qoysun. Görsün ki, həmin milli azlıqda, milli azlıqlarla həmin rəsmi çərçivə konvensiyasında milli azlıqlarla bağlı olan qəbul edilən qanun eyni zamanda Qafqaz 1905-ci il xəritəsində olan tarixi toponomik adlar bir-birini bağlayır. Amma çox əfsuslar olsun ki, imperiya dağıldıqdan sonra bizim Gürcüstanda bir sıra kənd adları, o cümlədən Bolnisk'də 31 kəndin adı dəyişdirildi. Hətta Mərnəul rayonunda bir neçə kəndin adını daşımayanlar cəhd olunmuşdur. Axı bu xeyir ola, heç bir tarixi hadisə baş verməyib, hər hansı bir fövqəladə bir hal baş verməyib. Nəyə görə toponomik tarixi ünvan dəyişdirilməlidir? Yəni, bu günləri, deməli, Nino xanım öz yazısında kinayə ilə, rişxətlə yanaşır ki, biz bilmirikmiş ki, kinomakartlı sən demə Borçalıymış. Bəli, Borçalıymış Nino xanım. Kinomakart adlandırılması bir qrup, belə deyək, hansı xəttinsə öyrətməsinlə hər hansı bir qeyri qanunu heç ağla batmayan bir fikrin sadəcə olaraq quraşdırılmış formada ortaya çıxmasının bir əsas götürüldü Borçalı adını Kinomakartlı elədilər. Kinomakartlı dünyanın sırayının adıdır. Amma Borçalı adı, Borçalı tarixini, Borçalı ünvanını, Borçalı sözünün mənşəyini yaxşı olar ki, savadını artırmaq üçün gedib tarixi oxuyasan, Gürcüstanda yaşayan qeyri-gürcü xalqların tarixini oxuyasan, onların yaşadığı məkanı toponomik haqqında tarixi məlumatın olsun, potensiallı, ondan sonra məqalə yazanda sən kinayə ilə yanaşmayın ki, sən demə Kinomakartlı Borçalıymış. Bəli, ona görə də sizin Nino xanım bu cürə bizə qarşı, biz millətə qarşı münasibətini biz qəbul etmirik və sadəcə olaraq biz bizə heç bir narahatçılıq da yaratmır. Amma belə bir söz var, hər halda o sözü olduğu kimi demək halda deyil, milçə deyil, bu da deyil, könül bulandırır. Bir şey də xatırladım ki, Nino xanım bu pantürkizm siyasətinə yanaşır və Zəlmiha Məmmədlinin Elat Bayramı adı altında türkçülüyün inkişafından məşğul olur və yaxud da bu işdən adımını genişləndirir. Nino xanım bilməlidir ki, hələ birinci Piotrun vaxtında qəbul edilmiş Klyatva 12 bənddən ibarət
olan yazının bəndlərinin birində, birinci Pyotr oğullarına müraciət eləyir. Ey mənim oğullarım, əgər siz İstanbulu alsanız, fəth etsəniz, Dehli ocumuzun içindədir. Və orada göstərir ki, ümumiyyətlə, Türkçülüyə qarşı imperiya rəhbərliyinə, kimliyinə asılı olmayaraq, kim gəldiyinə asılı olmayaraq, həmişə tarix boyu Türk kökənli, Türk dili xalqlara qarşı mübarizə aparılmalıdır. Təbii ki, mən tarixçi deyiləm, amma mən ümumi deyirəm, onu tarixçi daha yaxşı bilir. Məhz bunun nəticəsidir ki, heç bir əsas olmadan Stalin rəhbərlik etdiyi keçmiş imperiya dövründə 37-ci ildə Martın 31-də deməli Türk kökənli, Türk dilli Azərbaycanlılara bütün pasportların ləğv edildi, onların milliyyəti götürüldü, yazıldı Azərbaycanlı. Bizə qondarma millət adı qoyuldu. Amma biz Türk kökənli, Türk dilli millətik. Azərbaycan torpaq məkan adıdır, Nino xanım. Zəlim xan Məhmətli Rusiya cəmiyyətinin sədri kimi onun apardığı iş nəinki Gürcüstanda, Azərbaycanın özündə, elə də qonşu dövlətlərdə daimi diqqət mərkəzindədir. Onun apardığı siyasət yalnız bərabərlik, qardaşlıq, sülh, əminamanlıq, dostluq siyasətidir. Dostluq siyasətidir. Vurguluyor ki, Zərimxan Məhmətli müxalif vətəndaşdır. Təbii, bugün müxalif olan sabah mübarizə aparır, hakimiyyətə gəlir, iqtidar olur. İqtidar dövrü qutardıqdan sonra yenidən müxalif olur. Heç uzağa getməyək. Axıncı bir məsələ, Saakaşvili Ədliyyə Naziri işləyirdi, müxalif idi. Hakimiyyətə gəldi, iqtidar oldu. İki dövr prezident seçkisindən sonra yenidən özü dilinlə dedi ki, artıq biz yenidən müxalifə keçdik. Müxalif mövqəyə keçdik. Bu da Zəlimxan Məhmətliyə bir ya etiket kimi o müxalif bir vətəndaşdır. Xalq cəhbəsində çalışıb bunu deməyə nə ehtiyac var? Yəni, sən deməsən də bu hamıya məlumdur ki, Zəlimxan Məhmətli, bəyək, mən yenə vurguladım ki, özünün milləti, vətəni, torpağı Rus imperiyasının caynağından qutarmaq üçün mübarizə apardı. İmperiyanı qarşı o da öz səsini çıxardı, bir vətəndaş kimi çalışdı və özə lazım səviyyədə çalışdı. Və bu günləri Elat bayramı dövründə deməli keçirilən şənlikdə çıxış etmə yalnız onun dostluq, qardaşlıq münasibəti xarakteri daşıyır. Ona görə də biz vətəndaşlarımıza, dinləyicilərimizə onu xatırlatmaq istəyir ki, Gürcü mətbuatında gedən bu kimi məqalələr bəzi deməli əməkdaşlarımız, yəni yazar əməkdaşlarımız, qəzet yazıçıları bəzən səhifə yol verməyi bağışlanmaz hal kimi qəbul edilir. Şəxsən biz də bunu bağışlanmaz bir hal kimi qəbul edirik və biz aydınlıq gətiririk. Biz bu günlər heç bir Gürcüstanda yaşayan Türk kökənli, Türk dilli Azərbaycanlılar heç vaxt Gürcüstan dövlətinin quruculuğunda bu və ya digər formada əks addımımızı atmamışıq. Əgər bunu tarixi də nəzərə alsaq, bu belə də olubdur. Həmişə dövlətin mövqeyində olmuşuq və bu gün də təbii ki, vaxtilə Gürcüstandan kənarda çıxıb müəyyən sahələrdə işləyib və bu günlərdə bu el bayramı deyilən bir Elat adlı bayramda iştirak edən, istər Türkiyədən, istər Azərbaycandan, istər Gürcüstanda iştirak edən bütün vətəndaşlar bunu hamı da özü də yaxşı bilir ki, yalnız milli yönümdə milli mənəvi dəyərlərin, dostluq, qardaşlıq münasibətlərinin daimi möhkəmlənməsi üçün həyətə keçirilən bir tədbirdir. Əksinə, bu tədbir Gürcüstanda sağlam qüvvələrin daha da birləşib o digər negativ hallara yol verilməyə, ona addım atılmamağa imkan verməyən bir çox gözəl görüşdür. Nino xanım deməli bu məqaləsində iki nəfər deməli
şəxslə, adi vətəndaşla öz fikrini bölüşür və fikrini bölüşən zaman həmin vətəndaşlar sadəcə olaraq öz fikirlərini söylüyor ki, gəlirlər, gedirlər, çıxış edirlər, şənini keçirirlər. Və digər iki nəfər Dimanı Sayıoğlu'nun rəhbərliyində olan vəsitlidir. Bunlar da sadəcə olaraq, təbii ki, onlar iştirak edirlər, özləri gözlərindən görürlər. Onlardan da deməli bu fikirlərini bölüşdürür və sonra gözəl tanınmış Mamuka Araşidze politologuna müsahibəsində Mamuka Araşidze'nin fikirləri deməli belə olur ki, bu Sakkallı Vahabist deyilən vətəndaşlar Azərbaycanda da görünür və digər yerlərdə də onların Gürcüstanda fəaliyyət göstərməsi, addım atması təbii ki, bağışlanmazdır və dövlət strukturları, rəhbərləri və müvafiq orqanlar bu işlə məşğuldur. Təbii düzdür və bu yol verilməzdir. Biz Gürcüstan vətəndaşları da şəxsən razılaşırıq ki, Mamuk Araşidzenin fikrindən ki, o bırsız şarları görək olan Vahabist deyilən, o qurum çubarı, özünü dini cəriyan adlandırı və Səfələnifdir dünyanın bir çox yerlərində, o cümlədən yaxın şərqdə və onun bəzi deməli, elementləri də görünməkdə olur Azərbaycanda və Gürcüstanda da görünməyi bu qaçılmaz olduğunu vurguluyor Mamuk Araşidze cənabları. Onu biz qəbul edirik, onu görür ki, bax elə göründüyü kimi, bax, Bakıda Türkistan qəzetində Vahablik Türkə qarşı yaradılmış bir təşkilatdır. Və bu günləri həmin o təşkilatın o işit deyilən, o saqqalı dediyimiz yaxın şəhərdə gedən o qırınlarda onların törətdikləri təbii ki, göz önündədir, bu danılmazdır. Əlbəttə, Gürcüstanda biz belə bir dini, qondarma dini cərən kimi qeyri-rəsmi olaraq onların gəlib Gürcüstanda hər hansı bir dini yönümdə fəaliyyət göstərməsini tam mənada biz inkar edirik və Gürcüstan dövlətinin müvafiq orqanları o sahədə çox fəaldır. Mən bunu açıqlamasından deyirəm. Onların ümumiyyətlə Gürcüstanda fəaliyyətinə tam mənada nəzarət edir və onların heç vaxt Gürcüstanda bu və digər məqsədlərini həyata keçirməyə imkan verməyəcək. Bunu ictimaiyyətin özü də imkan verməyəcək. Biz özümüz də imkan verməyəcəyik. Və mən arzu edirəm ki, ümumiyyətlə, bir daha istər Nino Burjalazi xanım, istər də digər yazar əməkdaşlarımız həmişə olan yazdıqları yazılarda milli mənliyə toxunmasınlar. Gürcüstan çox millətli dövlətdir və Gürcüstanda biz türk kökənli, türk dilli azərbaycanlılar. Şəxsən biz bunu qəbul etmirik və belə hallara yol verilməsini biz əminik ki, bir daha təkrar heç bir yazar, əməkdaş davam etdirməyəcəkdir. Ona görə də mən bütün teleinternet dinləyicilərinə, tamaşaçılarına bu günləri olan bax, bu qəzetdə gedən məqalə ilə bağlı bir neçə məqamı çatdırmaqda fikrim onun ibarətdir ki, əlbəttə Gürcü mətbuatında gedən məqaləri bizim bölgədə, yəni Gürcüstanda yaşayan Azərbaycan, yaşayan əhalinin 90%-i ümumiyyətlə əlaqəsi olmuyor. Lakin bizim diqqətimizdən bu kənarda qalan məsələlər və biz məsələni deməli, ictimaiyyətlə bölüşməliyik, ictimaiyyətə çatdırmalıyıq ki, belə bir məsələlər var. Ona görə də mən əminəm bir daha, mən belə zənn edirəm ki, Nino Burjalazi kimi əməkdaşlarımız belə səhifə yol verməyəcək və belə məsələlərdə diqqətli olacaq. Gürcüstanda yaşayan bütün etnik xalqlara o cümlədən biz türk kökənli, türk dilli azərbaycanlılara daimi rəğbətlə yanaşacaq. Çünki biz həmişə gürcü xalqına rəğbətlə, hörmətlə, izzətlə yanaşmışıq və yanaşırıq da və dövlətimizin, Gürcüstan dövlətimizin bütün məsələlərində yaxından iştirak edirik və onun həmişə yanında olmuşuq və olmağı da tam mənada mən ictimaiyyət qarşısında deyirəm ki və olacaq da. Sağ olun, növbəti görüşə qədər.